Azərbaycanın xalq rəssamı Tahir Salahov artıq torpağa tapşırıldı. Birinci Fəxri Xiyabanda dəfn olunan Azərbaycanın xalq rəssamı, heç vaxt silinməyəcək izlər buraxan rəssam burada dəfn olundu və ailəsi də elə burada onunla vidalaşdı. Qeyd edim ki, rəssam ömrünün son günlərində Almanya'da oldu və orada vəfat etdikdən sonra ölkəyə gətirildi. Nə deyə bilərik, Azərbaycan incəsənətinə, rəssamlıq sənətinə silinməz izlər buraxan rəssamın inşallah ki, ruhu şad olar. Çünki dövlət olaraq, millət olaraq Tahir Salahov heç vaxt Azərbaycanlıların xatirindən çıxmayacaq. Ələxsus da onun yaratdığı əsərlər. Reala baxırsınız, hələlik bizdən bu qədər. Xəbər olan tələbatınızı reallı ödəyin.